Salamullah Aleyhanın və əsirlərlə bərabər Şamın əsarətindən azad olub İmam Hüseyn, qardaşı İmam Hüseyn Aleyhisselamın Kərbəlada məzarın üstündə çatan bir gündür. İlk zəvvar iki İmam Hüseyn Aleyhisselamın şəhadətindən sonra imamı ziyarət etdilər. Bir xanım Zeynəb Salamullah Aleyha idi və bir də Mədinə şəhərindən hərəkət edib imamın məzarı üzərinə gələn Cabir ibni Peyğəmbərin yaxın sahabəsi ki Peyğəmbərə inam və etiqadı olan bir şəxs idi. İmam Hüseyn Aleyhisselamın şəhadəti İslamda böyük bir təzəzzül yarattı. Peyğəmbərin nəvəsi Kərbəla çölündə bir dəstə dinsiz, imansız, əqidəsiz insanlar tərəfindən vəhşicəsinə şəhadətə yetirildi. Təbii ki, məqsəd İmam Hüseyn Aleyhisselam deyildi. Məqsəd bunların Peyğəmbərin gətirdiyi şəriəti, Peyğəmbərin gətirdiyi dini, Peyğəmbərin cəmiyyətdə tətbiq etmək istədiyi ədaləti, əxlaqı, gözəlliyi məhv etmək istəyirdilər. Çünki cəmiyyətdə olan bir imam həmişə ədalətsizliyə qarşı etiraz səsini qaldırır və Əməvi hakimiyyəti o dövrdə ki, Peyğəmbərindən sonra yəni yavaş-yavaş bunlar hakimiyyətə gəldi, artıq bunların əsas məqsədi və hədəfi nədir? Peyğəmbərin gətirdiyi dinə qarşı, şəriətə qarşı